إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أين خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد أعزائي قardaşlarım həmişə olduğu kimi amınıza eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsət edirəm. Mən hamızın adından Allaha şükürlər edirəm ki, bu aya yetişməyi bizlərə nəsib edib, bu ayda oruç tutmağı, ayı ibadətlə keçirməyi, Quran oxumağı, Allahı yad etməyi bizə müvəffəq edib və bundan sonra da ayın sonuna da bizə bu cür ibadətlə məşğul olmağı müvəffəq etsin. Həmçinin Allahdan istəyim budur ki, Allah subhanahu teala bu ayda nə qədər sıxıntısı olan qardaşlarımız varsa, o qardaşlarımıza kömək olsun, onları sıxıntıdan qurtarsın. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm öz sahabələrinə şəriət qayda qanunlarını bir kərə deyərdi. Yəni, bir daha bunu onlara təkrar etməzdi. Məsələn, namaz vacib buyurulduğu zaman sahabələrinə bir kərə deyərdi ki, namaz vacib buyuruldu, qurtardı. Onlar ölənə də namazlarını canla başla qılardılar. Oruc da həmsinin, zəkat da həmsinin, digər ibadətlər də həmsinin. Bəs nə üçün? Nə üçün? Rasulullah sallallahu aleyhi və səlləm Allahdan qorxmağı sahabələrin hər gün yadına salarmış. Hər söhbətinin, hər xütbəsinin əvvəlində, hər dəfə ordunu cihada göndərəndə və s. məqamlarda onlara Allahdan qorxun deyərdi. Məyər onların Allah qorxusu yox idi. Demək, bu elə bir mühüm məsələdir ki, mömin ömrü boyu ancaq bunun üzərində işləməlidir. Səhər açıldı, düşünməlidir ki, axşama kimi Allahdan qorxacaq. Allahdan qorxacaq və ancaq yaxşı işlər görəcək. Ömər ibn Xattab, radiyallahu anhu, bir kölədən xahiş etmişdi ki, hər səhər gəl, mənə ölümü xatırlat. Sənə bir dirhəm verəcəm. O da hər səhər gəlib deyərmiş ki, ey Ömər, öləcəksən. Nəyə görə? O nə edirdi ki, səhər tezdən artıq Allah qorxusu onda əmələ gəlsin və axşama kimi düzgün qərarlar versin. Və bu ayımız da Ramazan ayı. Bu ayda oruç tutmağımız da məhz buna görədir. Qayə budur. Təqvanı artırmaq. Allah subhanahu teala Qur'an-ı Kerimdə buyurur. Kutiba aleykum s-siyamu kəmə kutiba aləl-ləzine min qablikum ləalləkum tətəqun. Möminlərə müraciət edir. Ey iman gətirənlər, sizdən əvvəlkilərə oruç tutmaq vacib buyurulduğu kimi, sizə də oruç tutmaq vacib buyuruldu ki, Allahdan qorxub pis əməllərdən çəkinəsiniz. Demək, 124 min peyğəmbərə onların təbliğ etdiyi ümmətlərə Allah subhanahu teala orucu məhz buna görə əmr edib. Təqvanı artırmaq üçün. Allahdan qorxmaq üçün. Nədir təqva? Təqvaya başda sahabələr olmaqla İslam alimləri gözəl təriflər veriblər. Bu təriflərdən bir neçəsini deyəcəm sizə. Birincisi, Əli ibn Əbi Talib radiyallahu anhun dediyi tərifdir. Deyir ki, təqva Allahın nazil etdiyi kitab və sünnəyə əməl etmək,
aza qani olmaq və bir də Allahla qarşılaşacağın günə hazırlaşmaq. Bunu özünüzdə cəm etsəniz, yəni Quran və hədislərə əməl etsəniz, Allahın şükr edən bəndəsi olsanız və bir də daim qiyamət barədə düşünsəniz, ölümünüz barədə düşünsəniz ki, Allah qarşısında cavab verəcəksiniz və Allah'a ki, təqvalı olacaqsınız. Həmsinin İbn-i Məsud radiyallahu anh gözəl tərif verir təqvaya. Deyir ki, təqva Allaha itaət etmək və ona asi olmamaq. Allaha zikr etmək və onu unutmamaq. Allaha şükr etmək və ona qarşı nankor olmamaqdır. O üç gözəl xisləti özünüzdə cəm edin. Zikir, şükür və ibadət. Bu üçünü hər gün yerinə yetirmək hər adama nəsib olmur, qardaşlar. İstəyirsiniz də ki, Allah Taala bu üç gözəl xisləti yerinə yetirməyi hər gün sizə nəsib eləsin. Elə isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin Muaz ibn Cəbəl radiyallahu anhə öyrətdiyi duanı edin. Bir zaman Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz ibn Cəbəl radiyallahu anhə demişdir. Ey Muaz, sənə hər namazın sonunda salamdan qabaq belə dua etməyi tövsiyə edirəm. Allahümmə, əinni alə zikrikə və şükrikə və hüsni ibadətikə. Allahım, səni zikr etməyə, sənə şükr etməyə və sənə gözəl tərzdə ibadət etməyə mənə müvəffəqiyyət ver. Həmçinin, qardaşlar, 5-ci xəlifə sayılan Ömər ibn Abdüləziz rahimahullah da təqvaya gözəl tərif vermişdir. Demişdir, təqva Allahın və Peyğəmbərinin sallallahu aleyhi və səlləmin buyurduqlarını yerinə yetirmək və qadağan etdiyi şeylərdən çəkinməkdir. Həmçinin böyük tabiinlərdən Talq ibn Həbib el-Bəsri rahimahullah demişdir, təqva Allahın nuru üzərində, yəni kitab və sünnəyə uyğun olaraq Allahın savabını umaraq Allaha itaət etmək, eləcə də Allahın nuru üzərində Allahın əzabından qorxaraq pis əməllərdən çəkinməkdir. Bütün bunlar təqva deməkdir, qardaşlar. Allah qorxusu. Və Allah qorxusu kimdə olarsa, onun əxlaqı da gözəlləşər. Və bugün mənim sizə edəcəyim nəsihət, danışacağım söhbət müttəqilərin əxlaqı ilə bağlıdır. Müttəqilərin əxlaqı. Müttəqilərin əxlaqını bilmək istəyirsinizsə, bu ayda fürsətdir. Quran-ı Kərimi əlinizə götürün, başdan ayaqdan oxuyun və qarşınıza bir kağız, bir qələm qoyun. Harda müttəqilərin əxlaqı ilə bağlı ayəyə rast gəlsəniz, qeyd edin. Qeyd edin. Məsələn, Zəlikəl kitəbü lə raybə fi hudəllil müttəqin. Bəqərə 2. Bu, özündə heç bir şək şübhə olmayan bir kitabdır. Yəni, Quran-ı Kərim. Müttəqilərə doğru yol göstərən bir kitabdır. Bundan bilirsiniz nə başa düşülür? Müttəqilərin əsas əxlaqı nəzərdə tutulur. Müttəqilər o kəslərdir ki, Quranı başa düşürlər və onu əməl edirlər. Allah-u Teala bu kitabı ancaq müttəqilərə öyrədir. Əgər o onu başa düşməyə qadirdirsə, başa düşür və ona əməl edirsə, deməli, Allahdan qorxur. Beləcə, Quran-ı Kərimi başdan axıra dək oxuyun və qeydlər aparın. Bəqərə surəsinin 177-ci ayəsi, uzun ayədir, müttəqiləri vəsf edir. Və s. Mən isə sizə bugün Ali İmran surəsindən 2 ayəni deyəcəyim. Müttəqilərin əxlaqı barədə. Həmin ayələrdə Allah subhanət alə buyurur, Rəbbiniz tərəfindən bağışlanmağa və müttəqilər üçün hazırlanmış genişliyi göylər və yer qədər olan cənnətə tələsin. O müttəqilər ki, bolluq zamanı da, qıtlıq zamanı da öz mallarından Allah yolunda xərcləyir, qəzəblərini boğur və insanları əff edirlər. Allah yaxşı iş görənləri sevir.
Allah subhanahu teala bu ayədə müttəqiləri bizə vəsf edir. Onların daim səbirli, təmkinli, təvazökar olduğunu xəbər verir. O müttəqilər ki, qəzəblərini boğur və insanları əff edirlər. Əxlaqın gözəlliyinə baxın. Bunu Allah subhanahu teala yalnız müttəqilərə nəsib edir. Və gözəl əxlaq, biləsiniz, insanın cənnətə girməyinə səbəb olan ən böyük amildir. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. İnsanların cənnətə girməyinə ən çox səbəb olan amil Allah qorxusu və gözəl əxlaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem gözəl əxlaqın məziyyəti barədə bir çox hədislər danışmışdır. Bu hədislərdən bir neçəsini deyim, sizdə o gözəl əxlaqa rəğbət oyansın. Hədislərin birində Rasulullah sallallahu aleyhi ve sellem deyir, sizin ən xeyirliniz, əxlaqı ən gözəl olanınızdır. Demək, əxlaqınızı gözəlləşdirdiksə, müsəlmanlar arasında seçiləcəksiniz. Fəzilətiniz üstün olacaq. Yenə bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir, mömin adam öz gözəl əxlaqı ilə gündüzləri oruç tutan, gecələri də namaz qılan mömin bəndənin dərəcəsinə yüksəlir. Yenə bir hədisdə o demişdir, sizin mənə ən sevimli və qiyamət günü məclisinə görə ən yaxın olanınız, əxlaqı ən gözəl olanınızdır. Bayaq dedim ki, əxlaq barədə yüzlərlə hədis varid olmuşdur. Lakin, alimlərdən biri bu hədislərin arasından dördünü seçib, dördünü və bu hədisləri ən əsas hədislər hesab edir. Maliki məzhəbindən olmuş İbn Əbu Zeyd Əl-Qayravani rahimehullah deyir ki, əxlaq ədəbləri və onun tutqazları dörd hədisə söykənir. Birincisi, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu hədisidir. Kim Allaha və axirət gününə iman gətirmişsə, qoy, xeyir danışsın, ya da sussun. Kim Allaha və axirət gününə iman gətirmişsə, qoy, qonşusuna yaxşılıq etsin. Kim Allaha və axirət gününə iman gətirmişsə, qoy, qonağına ehtiram göstərsin. İkincisi, Rasulullah sallallahu aleyhi ve sellemin bu sözüdür. Müsəlmanın İslamının gözəlliyindəndir ki, özünə aid olmayan işlərə qarışmasın, onları tərk etsin. Üçüncüsü, Peyğəmbər sallallahu aleyhi ve sellemin ondan nəsiyyət istəyən sahabəsinə etdiyi nəsiyyətidir. Bir kəlmə, qəzəblənmə. Sahabə nəsiyyət istəyir ondan, deyir, ya Rasulullah, mənə nəsiyyət edir, qəzəblənmə. Bir kəlmə, əgər siz hədis kitablarını açıb baxsanız görərsiniz ki, bu bir kəlməyə alimlər, əsərlər yazıb. Bu bir kəlməni kitablarda izah ediblər. Hətta bəzilər deyib ki, bu bir kəlmə sənin həyatını həll edir. Bircə an səbir etməsən, qəzəblənib kiməsə pislik etsən, ömrünü puç edə bilərsən. Adam öldürdün, məsələn, ömürlük həbsə getdin. Bir an qəzəblənmə. Və nəhayət dördüncüsü, sizdən biriniz özü üçün istədiyini müsəlman qardaşı üçün istəməyincə onun imanı kamil olmaz. Xatib-ül Bağdadi rahiməhullahın da əxlaq barədə gözəl sözü var. Tərcümə etmişəm onu olduğu kimi. Diqqət edin, görün nə gözəl söz deyir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələmin hədislərini öyrənən kimsələrə vacibdir ki, insanların ən ədəblisi, ən təvazökarı, ən düz danışanı və ən dindarı olsunlar. Ha belə yüngüllük etməsinlər və hər şeyə görə qəzəblənməsinlər. Həmsinin onlar Rasulullah sallallahu aleyhi və sələmin gözəl əxlaqını və ədəbini özündə cəm edən rəvayətləri, onun əhli beytindən və sahabələrindən olmuş əməli salih sələflərin həyat yolunu özündə əks etdirən, ha belə mühəddislərin həyat tərzindən danışan xəbərləri, üstəlik keçmiş nəslin əvəzsiz xidmətlərini davamlı araşdırıb öyrənməlidirlər ki, ən gözəl əxlaqı əməl etsinlər və ən rəzil, ən pis əxlaqdan
uzaq olsun. Söhbətimizin əvvəlində dedim ki, qardaşlar, müttəqilərin əxlaqından biri də onların qəzəblərini boğması və insanları əff etməsidir. Yəni, qəlbi yumşaq olmasıdır. İndi gəlin, qəlbi yumşaq olan, qəzəblərini boğan və insanları əff edən bir neçə müminlə misal çəkək. Misal çəkək ki, onlar kimi olmağa çalışaq. Birincisi, bu ümmətin birinci xəlifəsi olmuş Əbu Bakr Əs-Siddiq radiyallahu anhudur. Bilirsiniz, məşhur hadisədir. Münafiqlər başda Abdullah ibn Übey ibn Səlül olmaqla Əbu Bakr Əs-Siddiq radiyallahu anhunun qızına, möminlərin anasına, Peyğəmbər sallallahu aleyhi və sələmin həyat yoldaşına dil uzadırlar. Onu zinada ittiham edirlər. Və bu fitnəyə qoşulan sahabələr də olur. Üç sahabə bu fitnəyə qoşulur. Əksəriyyətinin də qəlbinə şübhə düşür. Və bu fitnəyə qoşulan sahabələrdən biri də Əbu Bakr Əs-Siddiq radiyallahu anhın qohumu Mistah ibn Usəfə olur radiyallahu anh. Diqqət edin, nə qədər ki Ayşə radiyallahu anhə barədə bəraət ayələri nazil olmamışdı, yəni Ali İmran surəsinin 11-ci ayəsindən 22-ci ayələrinə qədər, Əbu Bakr radiyallahu anh susurdu, heç bir qərar vermirdi. Elə ki ayələr nazil olur, Ayşə radiyallahu anhə barədə Allah özü ona bəraət qazandırır, görün Əbu Bakr radiyallahu anhın nə qərar verir. Onun ictihadıdır, öz qərarıdır. İctihadına görə savab qazanır. Deyir ki, and olsun Allaha, Mistah Ayşə barəsində belə dedikdən sonra mən ona artıq malımdan heç bir şey verməyəcəyəm. Halbuki o günə qədər öz qohumu idi, ona əl tuturdu, kasıb idi. Mərhəmətli və rəhmli Allah subhanahu teala isə bu ayələri nazil edir. Qoy aranızda olan fəzilət və sərvət sahibləri qohumlara, miskinlərə və Allah yolunda hicrət edənlərə heç bir şey verməyəcəklərinə dair and içməsinlər. Qoy əff edib bağışlasınlar. Məyər siz Allahın sizi bağışlamasını istəmirsinizmi? Allah bağışlayandır, rəhimlidir. İtaətə baxın, qardaşlar. Əbu Bakırda olan itaətə baxın. İntiqam hissini dərhal qəlbindən çıxarır, atır kənara radiyallahu anh və deyir, vallahi, mən Allahım məni bağışlamağını istəyirəm. Vallahi, mən heç vaxt ondan malımı əsirgəməyəcəm. Bundan sonra ölənə qədər ona kömək edəcəm. Budur müttəqilərin əxlaqı. Dərhal ayəyə əməl edir. Qəlbindəki kin kudurəti çıxarır, atır kənara. Ona intiqam lazım deyildi. Ona Allahın sevgisini qazanmaq lazım idi. İkinci misal, ikinci xəlifədəndir. Ömər ibn Xattab, radiyallahu anh, bilirsiniz, nə cür sərt sahabə idi. Lakin belə məqamlarda insanların bilmədən etdiyi səhvi görəndə onları bağışlayırdı. Yezid ibn Əsam, rahiməhullah rəvayət edir ki, Şam əhlindən olan əməli salih bir gənc tez-tez Ömər ibn Xattab, radiyallahu anhunun məclisində iştirak edirdi. Bir gün Ömər radiyallahu anhu baxdı ki, bu adam artıq məclisdə iştirak etmir. Uzun müddətdir ki, məclisə gəlmir. Və yanındakılardan filankəsin oğlu filankəs gözə dəymir deyə soruşdu. Məclisdəkilər də ona, ey möminlərin əmiri, bu adam şərab içənlərə qoşulur. Yolunu azıb. Onda Ömər ibn Xattab radiyallahu anh öz katibini çağırtdırıb ona belə bir məktub yazdırdı. Ömər ibn Xattabdan filankəsin oğlu filankəsə sənə salam olsun. Bundan sonra bil ki, mən səninlə birlikdə Allaha həmd edirəm. Müsəlman olduğumuza görə
Allaha həmd edirəm. O Allah ki, özündən başqa ibadətə layiq olan bir məbud yoxdur. O Allah, günahları bağışlayan, tövbələri qəbul edən, cəzası şiddətli olan lütf sahibidir. Ondan başqa ibadətə layiq məbud yoxdur. Dönüş də onadır. Sonra Ömər məclisdəkilərə dedi, qardaşınız üçün dua edin ki, onun qəlbi hidayətə yönəlsin və Allah onun tövbəsini qəbul eləsin. Nəhayət Ömərin məktubu həmin adama yetişdikdə, o bu məktubu oxuyub, təkrar-təkrar öz-özünə dedi, Allah günahları bağışlayan, tövbələri qəbul edən və cəzası şiddətli olandır. O həm öz əzabı ilə məni qorxudur, həm də günahımı bağışlayacağını mənə vəd edir. Adam bu sözləri öz-özünə o qədər təkrar etdi ki, axırda hönkür-hönkür ağlamağa başladı. Etdiyi əməldən peşman oldu və səmimi qəlbdən Allaha tövbə etdi. Və haqqa, haqq yolda olan dostlarının yanına qayıtdı. Bu xəbər Ömər ibn Xattab radiyallahu anhaya çatdıqda o dedi. Əsas burasıdır rəvayətin. Deyir ki, həmişə belə edin. Qardaşınızın xətaya yol verdiyini gördüyünüz zaman onu islah etməyə çalışın. Onu düz yola yönəldin. Üstəlik, Allaha dua edin ki, onun tövbəsini qəbul etsin. Qardaşınıza qarşı çıxıb şeytanın köməkçiləri olmayın. Bu həmin Ömərdir ki, Allahdan qorxan Ömər, müttəqilərin əxlaqına kamil şəkildə yələnmiş Ömər İbn-i Xattab radiyallahu anh, sıravi bir adam gəlib ona deyir ki, Allahdan qorx, ey möminlərin əmiri, filan işi filan cür gör. Görün kim, kimə nə deyir və görün müttəqilərin əxlaqını özündə daşıyan Ömər ibn Xattab radiyallahu anh, ondan da gözəl əxlaq göstərərək ona nə cavab verir? Qızıl hərflərlə tarixə yazılası sözdür bu söz. Deyir ki, əgər siz bunu bizə xatırlatmasanız, sizdə xeyir olmaz. Və əgər biz bunu sizdən qəbul etməsək, bizdə xeyir olmaz. Allahu akbar. Radiyallahu anh, əmir əl-müminin olmağına baxmayaraq xoşlayırdı ki, kimsə gəlib ona desin ki, Allahdan qorx, bu işi belə yox, belə elə. Və o da onu ondan qəbul eləsin. Üçüncü misal yenə sahabədəndir. Ulbə ibn Zeyd radiyallahu anh, bir zaman Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə cihad üçün sədəqə yığmağı buyurur. Hamı kömək edir. Kimin nəyə imkanı çatırsa. Bu sahabə olduqca kasıb idi deyə Allah yolunda nəsə verməyə imkanı olmur. Məyus olur. Çox məyus olur. Çıxır gedir evinə. Gecə namaza qalxır. Gecə namazını qılır və ağlaya-ağlaya dua edib deyir. Allahım, sən müsəlmanlara cihada getməyi əmr etdin və buna rəğbət oyatdın. Lakin öz rəsulunla, sallallahu aleyhi və səlləmlə birlikdə sənin yolunda vuruşmaq üçün mənə maddi imkan nəsib etmədin. Ha belə rəsuluna, sallallahu aleyhi və səlləmə də mənə yardım etmək üçün maddi imkan vermədin. Lakin mənim haqqıma girmiş hər bir müsəlmana halallıq verməklə bu əməlimi sənin yolunda sədəqə edirəm. Sədəqənin növünə baxın, qardaşlar. Qəlbində kimə qarşı kin kudurət varsa hamısını bağışlayır. Hamısını halallıq verir. Və səhər açılır. Sübh namazından sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, qoy bu gecə sədəqə verən kimsə ayağa qalxsın. Hardan bildi Rasulullah sallallahu aleyhi və səlləm ki, həmin gecə bu sahabə sədəqə verib?
Allah Subhanahu wa Taala xəbər verdi. Ulbə İbn Zeyd radiyallahu anh ayağa qalxır və gecə dua etdiyini Peyğəmbər sallallahu aleyhi və sələmə xəbər verir. Rasulullah sallallahu aleyhi və sələm də ona belə buyurur. Sevin, Muhammedin canı əlində olan Allaha and olsun ki, bu, sənin əməl dəftərinə qəbul olunmuş sədəqə kimi yazıldı. Allahu Akbar. Allah subhanahu wa ta'ala bizlərə də qardaşlarımıza halallıq verməklə əməlimizi onun yolunda sədəqə etməyi nəsib eləsin. Dördüncü misal yenə sahabədəndir. Möminlərin anası Ayşə radiyallahu anh deyir ki, Ummu Həbibə ölüm ayağındaykən məni yanına çağırtdırıb dedi, aramızda baş verənlərə görə səndən halallıq istəyirəm. Allah məni də, səni də bağışlasın. Mən dedim, sənə halallıq verirəm. Allah sənin bütün günahlarını bağışlasın. Onda Ummu Həbibə dedi, sən məni sevindirdin. Allah da səni sevindirsin. İki qadın, mömin qadın arasında olan münasibətə baxın. Ömrü boyu bəlkə də aralarında nələr olub, nə cür inciliklər. Lakin son anda hər ikisi başa düşür ki, Rəbbinin qarşısında sorğu-sual olacaq. Yaxşısı budur ki, elə bu dünyada bir-birinə halallıq versinlər. Beşinci misal tabiindəndir. Özdə Əhl-i Beytdən, Zeynul Abidindən, Əli ibn Hüseyn ibn Əli ibn Əbi Talib radiyallahu anh. Rəvayət edilir ki, Zeynul Abidinin bir cariyəsi varmış. Bir gün bu cariyə əlində bir qab su gəlir ki, suyu süzsün və Zeynul Abidin dəstəmaz alsın. Ona çata-çatda ayağı büdürüyür. Yıxılır və əlindəki qab Zeynul Abidinin başına dəyir. Və o qəzəblənir. Və təbii qəzəbdir. İnsan qəzəbi. Zeynul Abidinin qəzəbləndiyini görən cariyə dərhal bu ayəni oxuyur. وَالْكَاظِمِينَ الْغَيْذَ O müttəqilər ki, qəzəblərini boğurlar. Zeynul Abidin gülümsüyür, deyir, qəzəbimi boğdum. Ayənin ardını oxuyur. وَالْعَافِينَ عَنِ النَّاسِ İnsanları əff edirlər. Zeynul Abidin deyir, sən əff etdim. Və ayənin tamamını oxuyur. وَاللَّهُ يُحِبُّ الْمُحْسِنِينَ Allah yaxşı iş görənləri sevir. Zeynul Abidin deyir, səni azad edirəm. Budur müttəqilərin əxlaqı, qardaşlar. Həmçinin bu böyük tabiinin öz doğma əmisi oğlu, Həsənin oğlu, radiyallahu anh, bir gün gəlir məclisdəykən, onun üstünə qışqırır, onu acılayır, onun bəzi eyiblərini ona deyir və çıxıb gedir. Həmin an Zeynul Abidin qəzəbini boğur və ona heç nə demir. Lakin axşam üstü onun qapısına gəlir, qapını döyür. Həsənin oğlu qapını açır və baxır ki, əlidir Zeynul Abidin. Düşünür ki, indi gəlib onun cavabını verməyə. Lakin görün, Zeynul Abidin ona nə gözəl söz deyir. Deyir, qardaşım, əgər mən səhv eləmişəmsə, Allah məni bağışlasın. Yox, əgər sən səhv eləmişsənsə, Allah səni bağışlasın. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Və çıxıb gedir. Budur müttəqilərin gözəl əxlaqı. Növbəti misal, Əhl-i Sünnə vəl Cəmaənin imamı sayılan Əhməd bin Həmbəl rahiməllahdandır. Hüseyn ibn Abdullah rahiməllah rəvayət edir ki, bir gecə mən Əhməd bin Həmbəlin evində qonaq qaldım. Mən həmin gecə onun səhərə qədər namaz qılıb, namazda ağladığını gördüm. Və səhər ondan, ey Əbu Abdullah, bu qədər ağlamağının səbəbi nə idi, deyə soruşdum. O dedi, bugün mən tələbələrimə dərs keçərkən Allahın bu ayəsini onlara izah etdim. Pisliyin cəzası özü kimi pislikdir. Yəni, kimsə sənə bir şillə vurubsa, ondan qisas alıb bir şillə vura bilərsən. Gözə göz, qana qan, dişə diş, qisas almağa Allah icazə verir.
Lakin kim bağışlasa və barışsa, onun mükafatı Allaha aid olar. Allah verəcəyi mükafatın da, qardaşlar, həddi-hüdudunu ancaq o bilir. O qədər böyük ola bilər ki, sən qisas aldığın adamdan nə əldə edəcəksən? Bir şillə vurub sənə, bir şillə vuracaqsan. Qiyamətə saxlasan, onun savablarından cüzi bir şey alacaqsan, qisas olaraq. Sonra, bağışlasan isə Allah subhanətə alə sənə o qədər mükafat verəcək, o ondan qat-qat artıq olacaq. İmam Əhməd ibn Həmbə rahiməhullah məhz bunu düşünür. Ona başqa şey maraqlı deyil. Allahın bağışlamasını, Allahın rəhmətinə qovuşmasını və onun mükafatını əldə etməyi düşünür. Və görün nə deyir? Cavaba baxın, möhtəşəm cavabdır. Deyir, gecə namaz qılarkən Mu'təsimin mənə işgəncə verdiyi günlər yadıma düşdü. Və namazda uzun uzadı, Allahdan onun üçün bağışlama dilədim və mənə verdiyi işgəncələrə görə ona halallıq verdim. Bunu Allah subhanətə alə ancaq müttəqilərə nəsib edir, qardaşlar. Ancaq müttəqilər belə ola bilər. Uzun müddət sənə kimsə pislik eləsin, biz bir göz qırpımında yalnız Allahın mükafatını, onun rəhmətinə qovuşmağı düşünərək onu əff edəsən. Və sonuncu misal Şeyxül İslam İbn Teymiyyə rahiməhullahdandır. İbn Teymiyyəni zindana attıran bidət əhlindən biri vəfat edir. Və İbn Teymiyyənin tələbələrindən biri sevinə-sevinə gəlib onu muştuluqlayır, göz aydınlığı verir və deyir, gözün aydın olsun, filan kəs öldü. İbn Teymiyyə rahiməhullah isə qəzəblənir. Qəzəblənir və görün necə gözəl ona cavab verir. Sən müsəlmanın ölümünə mi sevinirsən? Zindandan çıxandan sonra da gedir həmin adamın ailəsinə baş çəkir və deyir, bugündən nə ehtiyacınız olsa onu mən ödəyəcəyim. Bu əxlaq, qardaşlar, ancaq müttəqilərə nəsib olur. Arada olan ədavət öz yerində, lakin nəyə görə bu səni haqsızlıq eləməyə vadar etsin ki? Bax, Allah subhanətə alə Maidə surəsinin səhv eləmirəmsə 8-ci ayəsində buyurur: "Vələ yəcrimənəkum şənəənu qavmun alə əllə təədilu, iədilu huvə əqrabu littəqva." Hər hansı bir qövmə olan nifrətiniz sizi ədalətsizliyə sövq etməsin. Ədalətli olun. Allah ədalətli olanları sevir. Həmsinin rəvayət edilir ki, İskəndəriyyədə, Misirdə bir qrup bidət əhli yığışır və İbn Teymiyyəni ora dəvət edir. İbn Teymiyyə rahiməhullah da Şamdan durub gedir İskəndəriyyəyə. Onlarla dini zəmində mübahisə eləmək. Lakin mübahisələri baş tutmur. Vali də onların tərəfini saxlayır və İbn Teymiyyəni zindana atırlar. 8 ay zindanda qalır. Nəhayət, hicrətin 709-cu ilində Ramazan bayramında Sultan Nasir Misirə daxil olur. Vali qaçır. Həmin o bidəət əhlini də başçıları ilə bir yerdə tutur. İbn Teymiyyəni də zindandan azad edir və huzuruna çağırır və deyir, qərarı sən ver. Nə qərar verəcəksənsə elə də edəcəksən. İstəyirsən bunları edam edək, şallaqlayaq, nə istəyirsən edək. 8 ay zindanda yatan adam, əgər müttəqi olmasaydı, nə cür nifrətlə onlara qarşı qərar söyləyərdi, qardaşlar? Elə deyilmi? Allahdan qorxan bəndənin cavabına baxın. İbn Teymiyyə əvvəlcə öz etirazını bildirir. Xəlifiyə öz etirazını bildirir. Sonra həmin bidəət əhlinin yaxşı əməllərindən danışır. Onu xatırladır ona. Halbuki bidəət əhlinin yaxşı əməlini danışmaq olmaz. Lakin burada ölüm təhlükəsi var. Onları edamdan qurtarmaq üçün həmin bidəət əhlinin yaxşı əməlini xatırladır. Onları azad etməyi xahiş edir. Əff eləməyi xahiş edir. Sultan Nasir də onları azad edir. Və İbn Teymiyyəyə olan hörməti bir qədər də artır.
Budur, qardaşlar, müttəqilərin gözəl əxlaqı. İndi isə sizə öyrədəcəklərim var. O şeylər ki, o əməllər ki, onu etdiyiniz təqdirdə siz də bu müttəqilər kimi əxlaq sahibi olacaqsınız. Qulağınızda sırğa edin bu 5 əməli. İndi deyəcəyim 5 əməli. Birincisi, xüsusilə bu ayda, ələl xüsusda Qədir gecəsində, son 10 gündə və ümumiyyətlə ömrünüzün axırına qədər yadınıza düşdükcə Allaha yalvarın, dua edin ki, qəlbinizi ikinci uyurətdən təmizləsin. Buna dair dua kitablarında olduqca çox dualar vardır. Onlardan ən möhtəşəmi Allah Subhanahu Taala'nın nazil etdiyi ayədir. Dua formasında biz möminlər onu tez-tez zikr edirik. Rabbana ighfir lana və li ixvanina allazina sabaquna bil iman və la taj'al fi qulubina ghillan lil lazina amanu. Rabbana innaka raufur rahim. Ey Rabbimiz, bizi və bizdən əvvəl gəlib getmiş möminləri bağışla. Bizim qəlbimizdə möminlərə qarşı kinçi durətə və həsədə yer vermə. Ey Rəbbimiz, sən həqiqətən də şəfqətlisən, rəhimlisən. Bu duanı tez-tez oxuyun, qardaşlar. Səcdədə, qunutda, gecə namazlarında və s. İkincisi, Ramazan ayını və bundan sonra hər ayın 3 gününü ixlasla oruç tutun. Bu, sizin qəlbinizdə olan kinçi durəti silib aparacaq. Bu xüsusda ayrıca bir hədis var. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, səbir ayını, yəni Ramazan ayını, üstəlik də hər ayın 3 gününü oruç tutmaq qəlbdəki kinçi durəti silib aparır. Üçüncüsü, ölümü yada salmaqdır. Əgər siz ölümü yada salsanız, yəni təsəvvür etsəniz ki, indi başımı qoyacaqam yatağa və öləcəyəm, səhər yuxudan oyanmayacaqam. Heç ağlınıza gələrmi ki, səhər durum kiməsə qarşı bir pislik edim, kiməsə bir hilə qurum, kiməsə malını əlindən zorla alım, kiməsə zülm edim, kiməsə tutturum, kiməsə bir işkəncə verim, ağlınıza gələrmi bu şey? Əlbəttə gəlməz. Ağlınıza gələn nə olacaq? İlk əvvəl ağlınıza nə gələcək? Rəbbimin huzurunda duracaqam, nə cavab verəcəm mən? Kiməsə pislik eləmək barədə düşünməkdənsə, zikirləri edim, tövbə edim, duaları edim, tərtəmiz, pak halda yatım ki, Allahın huzuruna da pak halda gedim. Bu hər adama nəsib olmur, qardaşlar. Şeytan adamdan əl çəkmir. Bütün gün adama vəsvəsə edir ki, nəsə pislik edəsən. Ölümü xatırlamaq isə şeytanı səndən uzaqlaşdıracaq. Ölümü xatırlamağın ən gözəl yollarından biri də qəbristanlığı ziyarət etməkdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən sizə qəbirləri ziyarət etməyi qadağan etmişdim. İndi isə sizə qəbirləri ziyarət etməyi əmr edirəm. Çünki onları ziyarət etmək qəlbləri yumşaldır, gözləri yaşardır, axirəti yada salır. Dördüncüsü, qardaşlar, pisliyi yaxşılıqla dəf etmək. Ən gözəli də bilirsiniz nədir? Adam gəlib sizə pislik eləmək istəyəndə gülürsən üzünə və deyirsən Allah sənə hidayət versin. Ən gözəli budur. Beləliklə sən qəzəbini boğursan və onun cahil olduğunu ispat edirsən, onu əff edirsən. Allah Subhanahu taala bu xüsusda buyurur. Yaxşılıq pisliklə eyni ola bilməz. Sən pisliyi yaxşılıqla dəf et. O zaman səninlə ədavət aparan kimsə sanki yaxın bir dost olar. Bu isə ancaq səbr edənlərə verilir və ancaq böyük qismət sahiblərinə nəsib olur. Və nəhayət, qardaşlar, beşincisi indi deyəcəyim hədislərdir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində deyir ki, rəhm edin ki, sizə də rəhm olunsun. Və bu bir şərtdir, qaydadır. Sən rəhm etdikcə, göydə olan Allah da sənə rəhm edəcək. Digər bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bağışlayın ki, Allah da sizi bağışlasın. Sən bağışladıqca, Allah da səni bağışlayacaq, qardaşlar. Nə qədər bacarırsan, bağışla. Və yenə bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem deyir ki,
mömin adam hər dəfə bir günahkarı bağışladıqca Allah onun izzət və hörmətini artırar. Hər bağışladıqca sənin hörmətin qalxacaq. Quranda da Allah təala nə buyurur? İnnəmə əkraməkum indəllahi ətqakum. Allah yanında ən hörmətli olanınız Allahdan ən çox qorxanınızdır. Yəni, müttəqilər də Allah yanında ən çox hörmət sahibi olan. Və həmçinin bu Ramazan ayında bayaq dedim ki, fürsətdir dua eləmək. Peyğəmbər sallallahu aleyhi və səlləmdən olduqca çox dualar varid olmuşdur. Lakin bu duaların ən mühtəşəmi, özü də xüsusilə Qədr gecəsində edəcəyimiz duanı deyəcəm sizə. Ayşə radiyallahu anhə deyir ki, ya Rasulullah, Qədir gecəsi Ramazanın axır 10 gününə düşür və əgər mən o gecəni tapsam, o gecədə ən çox Allaha hansı dua ilə yalvaram? Nə deyim? Nə dua edim? Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, de, Allahümmə innəkə afuvun tuhibbul afuva fəafu anni. Allahım, sən bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla. Allahdan bağışlanma diləyin ki, Allah sizi bağışlasın. Sonda hamımızın adından Allaha yalvarıb, dua edib, deyirəm ki, bizləri mərhəmətli olan, insanları əfv edən, onlara gözəl əxlaq göstərən, onlarla gözəl tərzdə rəftar edən qəlbi yuxa insanlardan etsin. Ha belə bizi möminləri sevən, cahillərə hidayət diləyən və bir də Allaha qarşı hərb elan etmiş kafirlərə nifrət edən kimsələrdən etsin. Bizim qəlbimizdə möminlərə qarşı kin, kudurə nifrət saxlamasın. Bizim qəlbimizi sərtləşməkdən qorusun. Bizi möminlərin ətini yeyən, kafirlərə isə bəraət qazandıran, qəlbi daşlaşmış azğınlardan uzaq eləsin. Bizi kasıblara əl tutan və yetimlərə himayədarlıq edən, dul qadınlara yardım edən və qocaların qeydinə qalan, ha belə pisliyi yaxşılıqla dəf edən, Allaha çox zikr edən, ölümü tez-tez yada salan və yalnız Allaha yalvaran kimsələrdən etsin. Həmsinin bizə son nəfəsimizdə olsa belə, möminlərə bizə qarşı etdikləri haqsızlıqlara görə halallıq verməyi qismət eləsin. Beləliklə də bizi əff etdiyi kimsələrdən etsin. Subhanək Allahumma və bihəmdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.